Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanda sabiq deputat İbrahim İbrahimli vəfat edib. Biri az xəbər verir ki, bu barədə onun kürəkəni Toğrul İsmail sosial şəbəkədə məlumat yayıb. Qeyd edək ki, bir müddət əvvəl İbrahim İbrahimli xərçəng xəstəliyə aşkar edilmişdi. Allah rəhmət eləsin.